Belə ilə biz yarışmamıza başlayırıq. Birinci turda alın yazısıdır. Deməli, hər kəs qarşılayan insanın o alına yazılmış, belə deyək, yazını tapmaqda kömək eləməlidir. Köməkçi sözlər, yəni o yazılan sözü oxumamalıdır. Hər tapılan söz bir xaldır. 90 saniyə vaxtınız var. Aydın olmayan bir şey varsa deyin, başqa dildə başa salın. Hər şey aydındır. Aydın. Mən məcbur eləmədiniz ki, mən Çin dilinə keçin. Eləliksə diqqətli olun. 90 saniyə vaxt getdi. Buyur. Sağın müvəkkili. Polis gəl. Elnur get ora. Elnur get, sən get. Elnur sən get. Mən get. Qulaq asmırsın sən, görsən Çin dilinə ehtiyac var. Suda yaşayır. Yırtıcıdır. Uzun belə quyruğu da var. Su iti. Su iti, uzun quyruğu var. Yox, dişləri də var, dişləri də var. Yox. Pas var, pas deyə bilərik. Pas, sən gəl, o getsin ora. Tez, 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 tez. Elnur get, elə yox, deymə, deymə! Get ora. Dilmə. İynə. Sap. Sap, gəl. Getdik, xanım, getdik. Niyə dayandırıq? Xanım, gəl. Gəl bura. Buynuzlu, dördayaqlı, xeyr. Xırda, dağlara qaçır belə. Keçi. Keçi, getdi. Ha, bakın. Araba. Ayağı. Maşın ayağı. Yumruq. Paltaryon maşın. Yumruq. Təkər. Təkər. Əladır. Getdik. Get. Bax gedir. Ayağı, ayağı. Klarnet. Saksafon. Səsli alət. Nə deyim? Toylarda aşıqların yanında olur. Pas, pas, pas. Aşıqların. Səs. O əlində olur. Yanında olur. Səsli alətdir. Klarnetin dairəsi olur. Pas, pas, pas. Pas, Elnur tez ol. Vaxt. Vaxt tamamdır.